Aziz dostlarım, xoş gördük hamınızı. Necəsiz? Canımı açmaqda məqsəd bir neçə gündür ki, hamı Tünzalə Əliyevan Topuş bacımızın səhhəti ilə bağlı maraqlanırlar. Mənə zənglər də gəlir. Yolda görüb soruşurlar. Belə qərara gəldim ki, elə buradaca hamının suallarına cavab verim. Topuş bacımızın vəziyyəti yaxşı deyil. Köçkün öncə həkimdə oldu. Analizdən cavabı budur ki, artıq xərçəng beynindədir, metastazı beynə verib. Sadəcə olaraq hamınızdan dua istəyirəm. Tünzali üçün dua istəyirəm ki, deyir, hər ağızda bir dua var. Allaha qurbanım. İnşallah ki, hansınızsa səsini altala daha tez eşidər. Və inşallah Tünzali bacımızı Allah-Tala evladına bağışlayar. Hamınızdan sadəcə olaq dua istəyirəm əzizlərim Tünzali üçün. Yenidən bugün getdi, analizlər verdi. İnşallah yenidən şuaya başlayacaq Allahın köməyi ilə. Göydə Allah, yerdə bizim peşəkar həkimlərimiz. İnşallah ki, Allahın köməyi ilə Allah bütün xəstələrə şəfa versin, bizim topuş bacımız da onların içində. Sadəcə olaq hamınızdan dua istəyirəm əzizlərim. Dua eləyin ki, bunu da atlatsın. Allah özü rəhm eləsin. Allah, nə bilim, Allah özü rəhm eləsin inşallah. O mənim ürəyimdir, canımdır, cərimdir, nə deyə bilərəm, doğmamdır. Təbii ki, hamımız fikir edirik, hamımızın ürəyimiz, dualarımız oynandı. Bax belə. Təbii ki, bu haqda danışma biraz mənə çətindir. Sadəcə olaraq hamı, yəni bu 2-3 gündür ki, hamına rahatdır, sağ olsunlar təbii ki. Allah hamıda razı olsun. Nigarandılar, zəng vururlar, soruşurlar. Qərara gəldim ki, burada paylaşım və hamıya ümumi cavab verim. Çünki tək-tək hamıya cavab vermək çox çətindir. Belə əzizlərim, dua eləyin, sadəcə olaraq dua eləyin. Allah özü rəhm eləsin, Allah özü kömək olsun. Dərd verib Allah dərmanı da versin inşallah. Ki, inşallah ki, dərmanı da olar Allahın köməkliyinə. Özünüzü qoruyun, Allaha amanət olun əzizlərim. Özünüzdən müğayət olun.